Azərbaycan xalqının 30 illik həsrətinə son qoyulur. Şuşa başda olmaqla bizi əzəli torpaqlarımıza qaytardı. Eşq olsun müzəffər Azərbaycan əsgərinə, eşq olsun müzəffər komanda, ali baş komandanımıza ki sizin kimi əsgərləri var. Yaşayın, həmişə sizdən fəxr edirik. Təşəkkür edirik. Hamınıza mən təşəkkür edirəm. Vallahi mən həqiqətən də çox kövrətdim. Mən 44 günün müharibədə bir dəfə də kövrəlmədim. Şəhid versək də, qan tökülsə də, yaralılarımız olsa da mən bir dəfə də kövrəlmədim. Çünki biz ileriyə gedirdik, qabağa gedirdik, uğur bizlən idi. Heç bir Azərbaycan əsgəri kövrəlmə, amma məni burada kövrətdiniz həqiqətən. Mən bu dəqiqə Azərbaycanın o başından bu başına gəldim. Şəhidlərə rəhmət eləsin. Allah bütün qazilərə can sağlığı versin. Allah onlara şəfa versin. Bizim dövlətin cəmi 28-29 yaşı var. 28 yaşlı dövlət bu qədər qüdrətli, bu qədər bacarıqlı bir orduya yetişibsə, deməli bu böyük bir nailiyyətdir. Xalqımıza da eşq olsun ki, çətin gündə bir yumruq kimi birləşdilər. Ali baş komanda demişkən, dəmir yumruğu ilə vurub onların başını əzdilər və onları iti qovan kimi qovdular. Eşq olsun Ali baş komandanımıza, eşq olsun cənab prezidentimizə. Azad etmiş qalan,